Artıq ağac kəsmək gizlin iş deyilmiş. Günün günorta çağı bir sərv ağacı torpaqdan qoparırlarsa, sabah bir park, bir məhəllə, bir şəhər nəfəsindən məhrum qala bilər. Adlar dəyişmir, ünvanlar dəyişmir, senari də dəyişmir, cərimə yazılır, akt tərtib olunur. Amma balta zərbələri dayanmaq bilmir. Sujetimiz var. Görüntülər Yasamal rayonu Abbas Mirzə Şərifzadə küçəsi 241 ünvanındandır. Bir sərv ağacı kökündən çıxarılıb. Kökündən çıxarılan sərv ağacı hələ də tikinti meydançasının ortasında qalıb və buna heç bir məhəl qoyulmadan tikinti işləri hələ də davam etdirilir. Araşdırma zamanı ağacın Avant Qrup MTK tərəfindən tikinti işləri aparılan zaman məhv edildiyi məlum olub. Faktla bağlı akt tərtib olunub. Təbiətə dəymiş ziyanın məbləği cinayət tərkibi yaratdığından məsələyə hüquqi qiymət verilməsi üçün toplanmış materiallar Azərbaycan Respublikasının Baş Prokurorluğuna göndərilməsi üçün hazırlanır. Sözügedən şirkətlə əlaqə saxlamağa çalışsaq da zənglərimizə cavab verən olmadı. Maraqlısı budur ki, eyni ərazidə eyni şirkət eyni hadisəni yenidən təkrarlayır. Bu görüntüləri ötən il martın 27-sində çəkmişik. Azon zavodunun həyətində ağaclar kütləvi şəkildə sözügedən şirkət tərəfindən kəsilmişdi. İndi isə nə zavod var, nə də ərazidəki ağaclar. Əslində bugün gözə görünən bir sərv ağacı olsa da köhnə kadrlar burada xeyli sayda ağacın kəsildiyini sübut edir. Faktla bağlı araşdırmalar aparılsa da, cərimələr tətbiq edilsə də, görünən odur ki, bu hadisə yenidən təkrarlanacaq. Hətta ərazidə həyata keçirilən tikinti işləri baxımsız vəziyyətdə can verən 3-4 ağacı da eyni aqibətin gözlədiyini göstərir. Əfsuslar olsun ki, bugün eyni hadisə Abşeron rayonunda da təkrarlandı. Araşdırma zamanı ağacların yaşayış binasının qarşısında tikinti və abadlaşdırma işləri aparılan zaman tikintiyə cavabdeh şəxs Vüsal Fərzəliyev tərəfindən kəsildiyi müəyyən edilib. Faktla bağlı Vüsal Fərzəliyev barəsində akt, protokol tərtib edilib və ona vəzifəli şəxs qismində 13.250 manat məbləğində cərimə və ziyan tətbiq olunub. Bu faktlar bir şeyi açıq göstərir ki, ağacları qoruyan qanunlar var, amma onları qoruyan iradə yetərli deyil. Məhv edilən yaşıllığa görə minlərlə manatlıq cərimə ağacı geri qaytarmır, məhv edilən təbiəti diriltmir. Əgər bugün hansısa bir ağac kökündən qoparılırsa, sabah bu şəhərin nəfəsi kəsiləcək. Ekologiyaya balta vuranlar üçün cərimə yox, real cinayət məsuliyyəti tətbiq olunmadıqca bu kimi hadisələr davam edəcək. Ayşən Cümşudova, Fəzail Kəmalov, ASTV Xəbər.